gənc biyoloqlarımız çox böyük uğur əldə ediblər dostlar və onlar öz təcrübələrini isə indi studiyada göstərəcəklər. Haradasa mətbəxlə bağlılıqları var. Orada mən kartof görürəm, yumurta görürəm və su görürəm dostlar. Gəl, təqdim eləyək dostlarımızı. Şagirdlər Rəvanə Fərəcli, Turan Kərimzadə və Pərviz Quluzadə. Sabahınız xeyir, xoş gəlmişsiniz. 312 nömrəli məktəbin şagirdləridirlər. Onlar gənc bioloqların yarışmasında qalib olublar və onlar qalib olublar nə ilə? Öz belə deyək, hazırladıqları. Aha, mikrofon verək. Ha, mikrofon təqdim edək, çox sağ olaraq. Kim ən cəsarətlidir, kim izah edəcək? Buyurun. Məndə maddələrin suda həll olması haqqında eksperimentdə. Hansı maddələrdən söhbət gedir? Bu maddələr hidrofil maddələr və hidrofob maddələrdir. Hansı ki, suda daha yaxşı həll olan maddələr. Gəl, onu tamaşaçılarımız üçün də aydın olsun. Hidrofob və hidrofil dediniz. Sadə dillə desək. Suda həll olan və suda həll olan maddələr. Həll olmayan. Bunlar, mən görəm, burada şəkər tozudur. Bu bir. İkinci. Xorək tozu, xorək duzu, daha doğrusu, bu iki əlinə yerləşəcək. Bitki yağı. Bitki yağında, bitki yağı da bu yağlıdır. Bunu mən belə götürəcəm. Və yumurta. Bəs bu nədir? O, mənim eksperimentim deyil. Və otaq temperaturumda su. Mən qablarıma tökmüşəm. Hazırlanmış öncədən. Öncədən hazırladım. Eksperimentə aparmaq üçün hər qaba bir maddə tökəcəyik və onun suda həll olmasını izləyəcəyik. Gəlin, tökək. Birinci nədən başlayırıq? Şəkərdir, yoxsa duzdur? Xorək duzudur. Tökürəm xorək duzundan bir qədər. Digər ikinci qabıma şəkər tozu tökürəm. Üçüncü qaba yağı tökürəm. Göründüyü kimi yağ suyun üzərinə qalxır və həll olmur. Dördüncü qaba isə yumurta lazımdır mənim üçün. Yumurtanın ağını istifadə edəcəm. Və bunları qarışdıracaq. Suda həll olmasına baxıraq. Duzu həll edərkən gördük ki, duz tamamən həll oldu. Bu da onu göstərir ki, duz suda yaxşı həll olan maddələrdəndir. İkinci qabımızda şəkər tozu var idi. Onu da qarışdırarkən gördük ki, suda yaxşı həll oldu. Ancaq yağ suda həll olmur, suyun üzərində qalır. Həmçinin yumurtanın ağı da suyun içərisində qatı bir maddə halında qalır və su ilə qarışmır. Həll olmur. Bundan ibarət idi araşdırmamız. Burada gördüyümüz maddələrdə bəziləri suda yaxşı həll olan maddələrdir, yəni hidrofil maddələrdir. İstifadə etdiyimiz maddələrdən hidrofil olanlar şəkər toz və xörək tozu. Suda yaxşı həll olmayan, yəni hidrofob maddələrimiz isə bitki yağı və yumurtanın ağı oldu. Bunları müəyyənləşdirdik siz və buna görə də qalib oldunuz gənc biyoloqların yarışmasında. Digər bir təcrübə isə nədə olacaq? Digər təcrübəm isə kartof və unun üzərində nişastanı təyin edəcəm. Üçüncü tənzif götürürsünüz. Bu tənzifi götürdünüz. İki qat eləyirik deyəsən tənzifi. Bu tənzifi götürüb beləcə kəsirik, kömək eləyək, tez-tez edək, göstərək onu tamaşaçılarımıza ki, biz təcrübəmizi hansı nailiyyətlə bu İstedadlı gənclərimiz seçiliblər, məktəblərimiz. Un əlavə edirik. Un əlavə edirsiniz ora, etdiniz onu. Ardınca isə nə olacaq? Suda həll edəcəm. Suda həll edəcəksiniz. Hansı suda həll edirsiniz? Adi su. Adi suda həll edirsiniz. Nişastası bunun harada olacaq? İndi nişasta suya çökəcək. Və beləliklə biz müəyyənləşdiririk ki, onun tərkibində olan nişasta nə qədərdir? Nişastanı, bax, beləcə müəyyənləşdirmiş oldu. Bu tənzifdə qalan maddə zülaldır. Bu isə nişasta olduğunu mən sübut edəcəm. Buna bir iki damcı yod əlavə edəcəm. Yod nişastaya deməli. Yod damcısı. Biraz çox oldu edə bilir. Nə baş verir? Yox, göyərəcək. Bu göyərməlidir. Qaralıraq mı? Rəngi gedə dəyişir, rəngin dəyişməsi tünddəşir rəngi, nişastaya. Hə, rənginin dəyişməsi, indi bax, bu qara rəngdə olması. Yəni, tünddəşdikcə nişastanın miqdarı da çox deməkdir. Hə, yəni bu tünddəşdiyi üçün nişastanın miqdarı, bax, belə bir şəkildə oldu. Əslində, təkəndə bu biraz qırmızı idi, indi isə bu rəngə çevrilmiş oldu.
Və biz nəhayət keçirik digər bir, əslində çox maraqlı bir adı çox diqqətimi çəkdi. Spirtin insan orqanizminə vurduğu ziyanı. Alkoqolun, yəni ki, spirtin insan bilirik o qəbul olduqdan 2 dəqiqə sonra qana sovrulur. Qana sovrulanda qanda zülalı birləşmələr var, hormonlar var. Məsələn, hormonlar bioloji proseslərin tənzimləyiciləridir. Spirt, alkoqol onlara dağıdıcı təsir göstərir, yəni ki, denaturasiyaya uğradır. 4-cü dərəcəli quruluşdan, 3-cü dərəcəli quruluşdan 1-ci dərəcəyə qədər onları parçalayır, yəni ki, zənciri dağıdır. Bunu biz məktəb şəraitində bir yumurta ilə, belə deyək də, yumurtanın ağı ilə, bir yumurtanın ağı zülaldır. Görürsünüz. Xanımlar necə işləyir, bəylər necə işləyir? Heç də olmaz, olsun, öyrəşirlər. Və? Yumurtanın zülalını tökdük bura. Ondan sonra biraz spirt əlavə edəcəyik. Bunu götürürük ki, kameralarımız yaxşı çəksin. Aha, nə baş verir o zaman? Burada qatılaşma prosesi baş verir. Əslində, belə deyək də, zülalın quruluşu dağılır, 4-cü dərəcədən dağılır. Gördüyümüz kimi yumurtanın pişmişi. Pişmişinə oxşuyur yumurtanın. Bəli, sanki ağını qızartdın mı, belə deyək? Hə, bu cür təsir var. 40 dərəcədən yuxarı temperaturda əslində yumurtanı pişirəndə də bu effekt olur. Bunu insan qanında da belə deyək də, alkoqol qəbul edildən sonra hormonlara belə təsir edir əslində. Hormonlara bu təsir göstərir. Yəni, hormonlar öz fəaliyyətini 4-cü quruluşda göstərə bilmirlər. 4-cü quruluşda belə olurlar spirtdən sonra. Yox, 1-ci quruluşa edir belə. 4-də əslində öz proseslərini yerinə yetirirlər. Dostlar, təşəkkür edirik sizə. Minnətdarıq, çox sağ olun. Bu səhər gəldiniz, ətraflı məlumat verdiniz. Əgər efirimizdə az əvvəl bizim çempionumuz gimnastika üzrə gözəl bir balaca çempionumuzdan danışdıqsa, bir qədər o balacadan bir az böyük, amma istedadlı şagirdlərimizin uğurlarından və onların qabiliyyətlərindən də danışacaq. Onlar hətta, nəinki danışacaq, onlar hətta nümayiş etdirəcəklər. Çox maraqlı bir mövzumuz var, zülalların denaturasiyası prosesinin öyrənməsinin təcrübəsi məsələsidir. Yəni, bu təcrübə nə cür baş verir, bizim biologlarımızı mən istəyirəm, sən təqdim edirsən. Təqdim edirəm, Sabunçuranın 72 nömrəli məktəbin şagirdləri, gənc biologlarımız Aydan Cabbarlı, Nigar Qəhrəmanova və Fidan Haciyeva bu səhər Telesəhərin qonaqlarıdırlar. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz qızlar. Xoş gəlmişsiniz qızlar. Bu da həmin o eksperimentlə, bioloji eksperimentlə zülallarla bağlı. Siz bunu məktəbdə edirsiniz, yəni laboratoriyada, yoxsa ayrıca bir bununla bağlı? Harada baş verir bu proses? Mikrofonu götür, mikrofonu götür. Hər məktəbin özünün biologiya otağı kabineti var. Həmin kabinetdə bu təcrübələr aparılır ki, biz yarışlara hazır bir şəkildə gedə bilək. Hansı yarışlardan söhbət gedir? Gənc biologlar. Belə bir müsabiqədir, yəni biologlar arasında. Orada nə edirsiniz, məsələn, müsabiqədə? Biz orada həm açıq, həm də qapalı suallara cavab veririk. Şifahi, yəni bu cür, sual-cavab formasında? Xeyr, sual-cavabdan deyil. 30 sual belə... Eksperimentlədir. Yazılı cavab verirsiniz. Bəli, yazılı şəkildə veririk. Sonda final mərhəlisində isə bir təcrübə işi eləmək. Yəni bu təcrübə işi şəxsən sizə məxsus olmalı, bir işi olmalıdır. Xeyr, özləri verirlər, sadəcə olaraq biz onu göstərməyik. Şəxsən olsunlar, hamısı gələk, onda 20 iş yazılar. Əlbəttə, bunlar hələ ki, bəlkə də gələcəkdə bunlar mümkün ola biləcək. Bugün siz bizə göstərəcəksiniz zülallarla bağlı olan bir məqam. Bəli, bizdə gənc biologların yaradılacaq müsabiqəsində zülallarla bağlı təcrübə işi düşmüşdür. Nə deməkdir zülalların denaturasiyası? Bu, əvvəlcə bunu aydınlıq gətirək. Zülalların denaturasiyası zülalların parçalanması deməkdir. Biz məktəb tədrisində keçdiyimiz məlumatlardan bilirik ki, zülalların 4 quruluşu var. Zülallar denaturasiya uğrayan zaman o 4-cü quruluşdan 1-ci quruluşa doğru gedir, yəni parçalanmağa başlayır. Biz yumurta ağından edəcəyimiz təcrübədə də yumurta ağı albümün zülaldır və orada o denaturasiya edəcək. 100 dəfə işitməkdənsə bir dəfə görmək daha yaxşıdır. Olur ki, bizə göstərin qızlar, qızlar siz. Sizlər də kömək edin, dəstək olun. Nədən başlayırsınız? Nədən başlayırıq? Ürəkli olun, ürəkli olun. Mən ümid varam ki, zülalların parçalanması burada partlayışa səbəb olmaz. Xeyr, sadə prosesdir. Onu da göstərin. Birinci... Qoyun, bura mikrofonu qoya bilərsiniz. Mikrofonu qoya bilərsiniz. Ağını sarıdan ayırırıq. Deyəsən, çətin prosesdir sizin üçün. Çətin elə oldu. İstəyirsiniz, mən sizə kömək edeyim. Aha, yavaş, ehmalına. Ağı oraq, sarı bura. Yavaş, yavaş, yavaş. Gəlin, mən sizə deyirəm, kömək eləyərdim.
Edəcəklər, edəcəklər. Sarını at bu tərəfə. Böyük olimpiyadada çətin bioloji suallara cavab verən qızlar yumurtanın ağına ayrılacaq, sarısına ayrılmaqda düşünmürəm. Çox gözəl. Əla. Məncə bunu, hətta bunu eləyə eləm zümzümə ilə mahnı da olmalar. Siz bunu eləyə bilər. Aha, bizə yumurtanın ağı lazım olacaq. Sarısını biz sonra göndərərik vitamin rubrikasında. Kəndilə, bəlkə ona da lazım olabilər. İstifadə eləyərik. İndi ora nə əlavə edirsiniz? Spirt? Spirt. Aha, spirt. Tiflis spirt. Kimyagər, o, mən İbrahim Əli. Məşhur Axundovun əsərindəki burada. Aha. Aha, dərviş parisi patladı. Nə qədər əlavə edirsiniz? Demək, bir yumurtanın ağını ayrıca qoydunuz və spirt, təxminən bir 30 qram yəqin. Əlavə edən çocuğum 300 əndə ağarır. Mikrofondan danış demən onu. Biz elə əlavə edən kimi gördük ki, zolanın üstü şəffafdan, şəffaflığı itdi, ağardı. Bu, onun denaturasiyasına misaldır. Denaturasiya sadəcə spirtdən olmur, yəni müxtəlif maddələrdən. Hansı maddələrdən misal üçün? Elə spirtdən olur özü, temperatur vasitəsilə olur. Aha. Məsələn, yumurta ağı həmçinin 60-70 dərəcədə də denaturasiya olmaya bilir. Bilirsən, belə bir təsirat yaranır ki, sanki yumurtanın ağı bişibdir. Biz əslində elə onu deyəcəkdim ki, biz elə hər gün səhər yeməyində görürük ki, yumurta pişir, elə olduz yumurta ağının denaturasiyasıdır. Aa, denaturasiya prosesi baş verir o zaman. O 60-70 dərəcədə pişəndə o denaturasiya olur. Öz vəziyyətindən geri qayıda bilmir. Biz sizə təşəkkür edirik. Çox sağ olun. Nigar nəsə demək istəyir? Buyurun, Nigar nəsə demək istəyir? Mənə gəlir ki, bu eksperimentin nəticəsi barəsində sən danışarsın. Məsələn, spirtli içkilər içən insanların beyində hüceyrənin əsas hissəsi zülaldan təşkil olunub. Ona görə də spirtin təsirini zülala göstərə bilərik ki, beynin əsas hissəsi də zülaldır. Ona görə spirtin təsiri ilə organizmin mənfi təsirini məhz belə də göstərmək nümayiş etdirmiş oldu. Ona görə sağlam insanların, alkoqol, spirtli içkilərlə içən insanların beyni fərqlənir. Yəni onların demək olar, hüceyrələr dağılır. Orada da denaturasiya prosesi baş verir. Nə gözəl ki, bizim şagirdlər bəzən 2-3 gün olanlara bu mənada yaxşı məsləhət verə bilirlər. Çox sağ olun qızlar. Təşəkkür edirik. Uğurlar arzulayırıq sizə. Eksperimentləriniz bu olsun. Və bəlkə də nə vaxtsa bir 10 il, 15 il sonra sizin elmi işinizi biz efirdə qalmaq edəcəyik. Bəli. Uğurlar sizə. Təşəkkür edirik.